Bəzi dövlət rəsmiləri erməni əsilli müğənni Zaranın Azərbaycana gəlməsi ölkənin inkişafı kimi qələmə verirlər. Biz də paytaxt sakinlərindən soruşduq. Bizə erməni müğənninin hesabına tanınmaq lazımdır. İzləyək. İki məqamda. Məncə yox. Niyə? Belə bir şey də var. Mən sizə bir şey deyim. Ermənilərlə. Ermənilərin də pisi var, yaxşısı var. Azərbaycanlıların da pisi, yaxşısı var. Mən dediyim budur yani. Bəs gedənlərə, konsertə gedənlərə münasibətsiz necədir? Hər an özü öz fikri. Amma ona bir şey deyə bilmirəm. Elə sual versən qardaşım. Yox, ehtiyac yoxdur. Sizcə ora gedən, konsertə gedənlərə münasibətiniz necədir? Biz sənətdir bu, musiqidir. Getmək istəyən geçsin, amma hələ düz deyir, mənə bizim düşmanımızdır. İş gəlmək düzgündür, iş qoymaq lazımdır bərlər. Mən deyən reklamın Azərbaycana yazım. Maraqlı şeydir. Adam pulu olanda başa düşür, baxır, nəsələ, həvəsi hastanır, ala bilər. Siz getmişdiniz Zaranın konsertinə? Yox, gedməmişdim. Ümumiyyətlə, gedənlərə münasibətiniz necə oldu? O, yaxşı olardı, mən deyən. Yaxşı idi? Evet. Çox sağ olun. Yox. Siz o konsertə gedənlərə münasibətiniz necədir bəs? Pis. Sizə niyə gedirlər oraya insanlar? Mən onu deyə bilmərəm.